Əvvəllər Azərbaycanda yerüstü su ehtiyatı 30 milyard, yeraltı su ehtiyatı isə 9 milyard təşkil edib. Yəni, ölkədə su ehtiyatı 39 milyard kub metr olub. Bu ehtiyat əsasən 140 su anbarında toplanıb. Ancaq son illər isə su ehtiyatlarında kəskin azalma müşahidə olunur. Belə ki, bu rəqəm 39-dan 23-ə düşüb. Bu təmizlənmiş tullantı sularının təkrar istifadəyə yönəldə bilərik və bu təkrar istifadə nəticəsində, məsələn, avtomobil yuvan məntəqələrində, müəssisələrdə dövrü sistemdə istifadə etməklə bu sulardan təkrar istifadə edə bilərik ki, yeni su mənbələrindən, yeni şirin su suya tələbat azalsın və bu sular ambarlara yığılsın. Digər istiqamət isə tullantı sularından təkrar istifadədir. Tullantı sularından təkrar istifadə edərək biz suya qənaət edə bilərik. Bunlar, məsələn, Bakı şəhərində göllərimiz bizim tənzimlənməsində təmizlənmiş tullantı sularından istifadə oluna bilər ki, nəticədə, son nəticədə biz strateji əhəmiyyətli yeraltı sularımızı qoruya bilərik, çaylarımızda suluğun artmasını qoruya bilərik ki, biz çaylardan mümkün qədər az su götürə bilərik. Sudan səmərəli istifadə mövzusunda danışdıqda Mütəllim Əbdülhəsənov bildirdi ki, ötən il su ehtiyatlarından səmərəli istifadə ilə bağlı tədbirlər planı təsdiq olunub. Burada hazırda real problem görünən məsələlər öz əksini tapıb. Bu yöndə işlər gedir. Ancaq bununla yanaşı ayrı-ayrı fərdlər də bu məsələdə maraqlı olmalıdır. Suyu harda və necə, nə üçün istifadə etməyimiz də çox önəmlidir. Çox təəssüf ki, çaylarımız mənbələrində çirkləndirilir, Kürt çayı da özün, müəssisə və şirkətlər tərəfindən təmizlənmədən tullantı suları, məişət tullantı suları çaylarımıza axıdılır, göllərimiza axıdılır. Bütün bunlar bizi düşündürür, bizi bununla qarşı sərt tədbirlər görməyə vadar edir. Əhali, işte, geniş ictimaiyyət əlbəttə bununla bağlı bizə yardımcı olmalıdırlar. Çayların çirkləndirilməsindən, məişət tullantıların, çayların yataqlarına atılmasından çəkinməlidirlər. Çünki bu, bilavasitə insanların sağlamlığına təsir edən amillərdir və bizim regional idarələr tərəfindən bu sahədə ciddi tədbirlər görülür. Çayları çirkləndirilənlərə qarşı, onun zibillənməsinə şərait yaradanlara qarşı tədbirlər görülür. Müsahibim bildirdi ki, səmərəli istifadə mövzusunda əsas yerlərdən birini həm də idarə etmənin düzgün qurulması təşkil edir. Onun sözlərinə görə görülən işlər nəticəsində keçən illə müqayisədə Mingəçevir su anbarında suyun miqdarı 500 milyon kub metrə qədər çatıb.